Salam, xoş gördük sizi, əziz və dəyərli Media Inform TV-nin izləyiciləri. Media Inform təqdim edir. Efirdə Gülşən Əliyevadır. Son vaxtlar redaksiyanın poçtuna çox sayda ərizələr daxil olmuşdur. Bu ərizələrin içərisində ən çox diqqətimizi cəlb edən Saatlı rayon Ağrəhimli kəndi, Ədalət Hüseynov küçəsi, ev 3-də yaşayan Əkbərov Mərfət Möhlətoğlunun ailə üzvləri adından ərizə daxil olmuşdur. Müraciətdə yazır: Cənab Prezident, hörmətli media nümayəndələri, sizlərin nəzərinizə çatdıraraq bildiririk ki, bizim ailə üzvlərinə 7 noyabr 2003-cü il tarixdə islahat zamanı 7 nəfərdən ibarət ailə üzvlərinə verilmiş pay torpağı dövlət aktı ilə bizə verilmişdir. Bizim ailəyə məxsus olan 70 sot torpağı 3 il istifadə etdik. Sonradan maddi imkanımız olmadığından ailəmizin pay torpağını çoxdan tanıdığımız Hüseynov Eldar Tomaroğluna icarəyə verdik. Bir müddət bizim pay torpağımızı Eldar Hüseynov icarə kimi istifadə etmişdir. Son bu ikildə isə pay torpağımızı özümüzə geri qaytarmır. Vəziyyət o yerə çatıb ki, Eldar Hüseynov bizim ailə üzvlərinə hədə qorxu gələrək ölümlə hədələyir. Bu barədə Saatlı rayon polis şöbəsində şikayət ərizəmiz vardır. Cənab Prezident, odur ki, bizim ailənin mülki hüquqları pozulduğu üçün göstərişlər verməyinizi ailə üzvlərimiz adından sizlərdən xahiş edirik. Onu da nəzərinizə çatdıraraq bildiririk ki, bizim ailə üzvlərimiz öz pay torpağımızı əkmək üçün Eldar Hüseynov tərəfindən təzyiqlərə, təhqirlərə məruz qalmışıq və ailə üzvlərimizi ölümlə hədələyir. Hörmətli media nümayəndələri, bizim ailənin başına gələn bu olayları ictimaiyyətləşdirib Azərbaycan ictimaiyyətinə çatdırmağınızı sizlərdən xahiş edirik. Bu mülki işimizlə bağlı bizim ailəyə göstərəcəyimiz köməyə görə ailəmiz adından sizlərə minnətdarlığımızı bildiririk. Vətəndaş Mərfət Əkbərov ailəsinin başına gələn bu olaylarla bağlı çəkiliş qrupumuz Saatlı rayonun sözügedən ərazisində olmuş, müraciət edən vətəndaşlardan müsahibə götürülmüş və kənar şəxslərin sayılan Hüseynov Eldar Tomaroğlunun zəbd etdiyi 70 sot torpaq lentə alınmışdır. İndi isə buyurun, süjeti izləyin. Xaş edəm, özü təqdim edin. Əkbərov Mərfət Möhlətoğlu, Saatlı rayonun Ağrəhimli kəndində yaşayan 2-nin müraciət. Mərfət bəy, siz müraciət etmisiniz. Demək, Bakı şəhəri Mətbuat Prospekti 529-cu məhəllə, Azərbaycan Nəşriyyatı 6-cı mərtəbə. Media Inform onlayn redaksiyasına. Bu müraciətdə sizin demək, müraciətdə göstərilir ki, yazıb sizləri nəzərinə çatdıraraq bildirir ki, bizim ailə üzvlərinə 17 noyabr 2003-cü il tarixdə islahat zamanı 7 nəfərdən ibarət ailə üzvlərinə verilmiş pay torpağı dövlət aktı ilə bizə verilmişdir. Bizim ailəyə məxsus olan 70 sot torpağı 3 il istifadə etdik. Sonradan maddi imkanımız olmadığımızdan ailəmizin pay torpağını çoxdan tanıdığımız Hüseynov Eldar Tomaroğluna icarəyə vermişsiniz. Hal-hazırda da demək Hüseynov Eldar sizin torpağa sahib durub qeyri-qanuni olaraq və sizi hədələyir. Xahişəm bu barəsində. 15 ilə qədər də əkib götürdük. 2 ildir biz özümüz hal-hazırda əkmişik, tapırıq, tapıdan sonra süpürük gəlində hal-hazırda 4 ay bundan əvvəl yolda səpmişdik. Mən neçəsiyle bizə xəbər verilir ki, torpağızı qarşılayıblar, yonca sağlar. Yəni kim tərəfindən qarşılanır? Eldar Gül tərəfindən. Eldar Gül tərəfindən. Onlarda bir şahid qadlı oğlan var, deyib, mən qarşılamışam. İndi də bilməyən Eldarın göstərişi ilə bir kimi nəsə. Ümumiyyətlə, sizin bu pay torpağını sizə yaxın buraxmırlar. Özünüz yəni o torpaqdan istifadə etməyə də məhrum edir bu adam, yoxsa nə bunun fikirlərdir ümumiyyətlə? Mələ, gedirik torpağımız ailəmizə baxışı deyir, gələr ki, siz orada öldürər, bir gedir, sahibizim. Həmən adam deyir ki, sizə yəni ki, hədə qorxu gəlir və burada olacaq sizə bu ki, təhqirlərə məruz qalmışsınız, ailə üzvləri ölümlə hədələyir. Mən ərzədə də bunu göstərmişsiniz. Bu məsələ ilə bağlı ümumiyyətlə, hara müraciət etmişsiniz, dövlət yəni aidiyyəti üzrə, polis şöbəsinə müraciət etmişsiniz? Bəli. Nə cavab veriblər? Üzəl darıblar, müdiri iş gedir arasında, görə nə göstərir, bilmir ki.
aydındır. Sizin həyat yoldaşınız da xanım. Bəli. Siz bu barəsində nə deyə bilərsiniz? Xahiş edirəm, özünüzü təqdim edin. Əkbər bacam ağlar. Torpağımız tapıldı deyən kimi 2003-cü ildə vermişik. İdarəyə əkmək üçün. İmkanımız olmayıb. İmkanımız olmayıb. Ayda kifləkim çox olur, kasıb adamı. Yəni maddi imkanı olur, buna imkan verilir ki, özünüz, əkəsiniz, özünüz təkəsiniz. Uşaqlarımız indi tələb eləyir torpağımızı, deyir ki, torpağımızı verin, özümüz əkə. Biz də gedirik torpağımızı əkməyə. Hal-hazırda da 2 ildə əkürük. Deyir ki, əkməyin. Gəlib indi də 4 ayda əkdiyimiz yoncanı qəcdətdirib. Ora gedirik, deyir ki, bu nədir? Deyir, torpaq məyəndir, özüm bilərəm. Mən həqiqətən də bütün sənətlərə nəzər saldım. Devlət haqqı ilə 7 nəfərə aiddir. 7 nəfərə aiddir, yəni ailə üzvləri 7 nəfərdən ibarətdir. Narahat olmayın. Həmişə qanun şahdır, şah qanun deyil. Yəni biz bu barəsində sizə köməkliyi eləcək adəti üzrə. Demək, burada surətini göstərmişsiniz. Azərbaycan Respublikasının Ədliyyə Naziri Cəhət Məhmədova, Daxil İşlər Naziri Ramil Usubova surətini də bizə göndərdi. Hətta Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə də bunu vurğulamışsınız. Ərzəni vurğulamışsınız. Yəni nə istəyərdiniz ölkə Prezidenti İlham Əliyevdən? Ümumiyyətlə bu pay torpağı ilə bağlı, yəni mülki hüquqların pozulması ilə bağlı bu barəsində xahiş edirəm. Prezidentimizdən xahiş edirik ki, bizim bu işə baxsınlar, bizim torpağımızı bizə qaytarsınlar. Biz də kasıb bizi bu hədə qorxudan azad edəsinlər. Bu şeylərdən bizi uzaq eləsinlər, ölüm itim olmasın. Yəni belə çıxır ki, sizin ailəyə qarşı təhlükə gözlənilir. Sizin ailə üzvlərinin hədə qorxu ilə hədələyir həmən adam. Narahat olmayın. Bütün imkanlarımızdan istifadə edəcək, həmin adam barəsində cinayətçi də yeri yasaçılacaq və öz torpağımız özünə qayıdacaq. Bu qədər. Demək, müraciətdə sözü gedən Əkbərov Mərfət Möhlət oğlu ailə üzvləri adından yaranan problem bu 75 sot torpaq sahəsidir. Eldar Tomoyoğlu üzvləri şumlanıb, faktiki olaraq bu sahədə demək, yenilicə yonca əkini əkilmişdir. Yəni ki, hər şey göz qabağındadır. Xahiş edirəm bu barəsində, yəni bunun şumlanması barəsində nəsə bir... Biz bu torpağı qəcdətdirmişik, əkmişik, yonca sahəsidir. 500 manat xərc çəkmişik. 4 ay bundan qabaq. Bir də xəbər tutmuşuq ki, gəliblər, qəcdiyiblər. Yəni siz dəqiqliklə bildiniz də kim tərəfindən qarşıdan? Bəli, gəldik gördük ki, traktorçu, bir də Eldarın oğlu. Hüseynov Eldar, Tomar oğlu, bir də onun oğlu. Bəli. Tərəfindən şumlanıb. Tərəfindən şumlanıb. Ay bala, sən bilmirsiniz, siz bilmirsiniz ki, burana biz gəldətdirmişik, bura 4 aydır yonca səkmişik. Dedilər ki, bizə məhkəmə qərar verib. Yəni bu adla məhkəmə qərar verib, biz də bu sahəni gəldətdiririk. Bu torpağı, yəni sizlikdir. Torpaq bizim idi. Yerdə kişi özümüz əkirdik. Keçən ildə. Demək, keçən ildə özünüz əkirdik. Bəli, bəli. Arpa da əkirdik. Arpa da əkirdik. Bir də süpürgə. Əkirdik. 3 sezon özümüz əkirdik. Deyir ki, məhkəmə qərar verir. Mən, biz də dedik ki, məhkəmə nə səbəbdən qərar verə bilər. Bizim orada qolumuz olmayıb. Evlatlarımın qolu. Yəni demək istəyirsən ki, həmin sizin ailəyə 7 nəfərdən ibarət olan ailənin üzvlərinin pay torpağı. Bəli, bəli. Bu bizim ixtiyarımız olmadan nəyə görə siz bunu qəbul edə bilərsiniz? Rəhmətli cənab Heydər Əliyev torpağımızın uşaqlara gedir. Yəni o vaxtın saat vaxtı, hə. Bəli, bəli. Qafız devri idi. Biz də elə bu saat vaxtı demək ailələrə bölünür. Bəli, biz də oyu verdik, o gəldi, xahiş elədi. Biz də oyu dedik ki, gələn. İcarəyə verdik, dedik ki, nə qədər var əkinə, özümüzün imkanımız olanda biz də gəlib əkədik. O da gedib özəlləşdirib, məhkəmə ilə, arı ilə, bilmirəm, atarıqla, nə ilə. Yəni, heç bir ailə üzvlərindən rəsmi izahat və yaxud da imtina bir izahatı ərzəsiz siz verməmişsiniz. Yox, yox, yox. Dəqiq də belədir. Dəqiq, dəqiq. Heç ara bir dənə yerdən çıxartsınlar ərzəni, göstərsinlər ki, bu ərzəni biz yazmışıq, qol çəkmişik. Ya evlətlərim, ya özüm. 5 dənə uşaq o, bizim heç birimizin orada qoyulur. Yəni, ailə üzvlərinin bundan məlumatı var ki, yəni sizin bu pay torpaq... İcarəyə vermişik, bəli. Nə qədər ümumiyyətlə pul verib sizə, icarə pulu verib? 30 şey var. Eldar Tomar oğlu. 70 manat da, 30 manat pul verib, 15 müddətində.
15 il müddətdə. 93-dən 2003. 2003-də vermişik, 2015-də, 16-cı ildə özümüz əkdik. 3 il özümüz əkəndən sonra, istifadə edəndən sonra Eldərə vermişik bu yeri. İndi də 2 ildə özümüz əkirik, indi də alıblar əlimizdən. Başqa bir sözünüz, yəni ölkə prezidenti İlham Əliyevə, bəli, bir aidiyyət üzrə qurumlara nə söz varsa, yəni müsahibinə gəlsin, özünüz budur ki, bizim işimizə baxsın, bizim evlatlarımız kasıb adamı, imkanımız yoxdur, yoldaşım əməliyyatlıdır, iki yerdən, beynindən əməliyyatlıdır. Biz də istəyirik ki, evlatlarım da istəyir ki, əksin, hər aydan bu kişiyə malicə elətdirir biz. İmkanımız yoxdur, biz əksdik ki, biz özümüz sənə, özümüzə, evlatlarımıza gün ağlayaq. Evlatlarımız da gün ağlayaq, yoncalı, hamısı, qəllər. Siz müraciətdə göstərmişsiniz ki, demək ki, Hüseynov, Eldar Tomar oğlu sizin ölümlə hədələyir və təhqirlərə məruz qalmışsınız. Bəli, bəli. Sahəyə gələ bilmir. Yəni bu sahədə olub bu qalmaqal yoxsa? Bəli, bəli, sahədə olub qalmaqal. Mən evlatlarıma demişəm ki, dəyməyin, deyinə, qəcdiyib, qəcdiyib, ancaq dəyməyin. O oğlan deyib ki, sizi öldürəcəm, bu yeri mən qəcdətdirəcəm, götürəcəm özümə. Biz də hörmətli prezidentimizdən xahişimiz odur ki, mənim evlatlarımın pay torpağımızı ölüm olmadan bizə qaytarılsın. Öz təhqirlər, ölümlə hədələnmə, yəni ki, gerçəkləşə bilər. Qorxuruq da, yerə gələ bilmirik, qorxuruq. Bab, daha da əkmişik, 4 aydır, 500 man xərcəmişik, yerimizə gəlmişik, qəcdətdirlər, bizi də döyürlər, öldürürlər. Məhkəmənin qətnaməsini götürüblər, əsasız qətnamədir. O qətnamə heç nəyi göstərə bilməz. O qorə göstərəməz ki, mənim orada qolum yox, bacımın qolu yox, qardaşımın qolu yox. 5 dənə uşağın orada heç bir şeyi yox, heç bir sənəti yox. Bu yer də var, özü üzdürüz kimi. Üzr istəyirəm, biz sənədlərə nəzər yetirdik. Doğrudan da devlət haqqında 7 nəfərin, ailə üzvlərin burada bu 70 sotun içərisində pay torpağı var. Yəni bunların da heç birisinin izahatı, ərzəsi, imtina ərzəsi olmadan demək istəyirsiniz ki, yəni məhkəmə qərardar çıxardı ki, tanınsın torpağı, yəni ki, sizin əleyhinizə olaraq. Aydındır. Bax bu daha, bax. Bunu siz nə vaxt əkmişsiniz? 4 ay bundan qabaq əkmişəm, 4 ay. 500 maddə xərcləmişəm, mı Allah götürək. Cənab prezidentimdən o xahiş edirəm ki, kasıb adam, 3 dənə uşağım var, körpə evlatlarım var, kömək eləsin. Məhkəmənin qətnaməsini götürüb bu cür yerimə mən məhdik. Mı Allah götürməz, mı Quran haqqı götürməz Allah. Yazıq adamları, dədəm iki dəfə başından əməliyyat olunur, paraz vurmuş adamdır. Mən bir dənə əsasını göstərsin, verin bu yeri onlara əksinlər. Heç nə istəməyir. Aydındır, aydındır. Hər halda bütün imkanlarımızdan istifadə edəcəyik, yerin geri qaytarılmasında köməkliyimizi göstərəcəyik. Allah köməkliyiniz olsun. Allah cənab prezidentimizə ömür versin. Bu qədər. Sağ olun. Fikir ver, bax, fikir ver. Hamısı qalıb şumun altında. Qəcdətdiriblər. Bax, fikir ver, bax. Fikir ver, bax. Yoncaq, bax. Körpə yoncaqlar. Bax, fikir ver, bax. Fikir ver, bax. Körpə yoncaq. Bax, fikir ver. Nətər edək, dərdimizi kimə deyək, bilmirəm. Allah haqqı bilmirəm. Fikir ver, fikir ver.